2022, 2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyası koronavirus pandemiyasından sonra Azərbaycanda turizm sektoru. 2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyası koronavirus pandemiyasından sonra Azərbaycanda turizm sektorunun bərpasına yeni nəfəs verəcək. Bu fikirlər postpandemiya dövründə Azərbaycan turizmi mövzusunda keçirilən konfransda bildirilib. Qeyd olunub ki, strategiyanın icrası ölkədə yeni turizm və rekreasiya zonalarının yaradılmasına, daxili və gəlmə turizmində mövsümiliyin aradan qaldırılmasına, eləcə də turizm sektorunun davamlı inkişafına dəstək olacaq. 2020-ci və 2021-ci illər turizm sənayesi üçün çox ağır bir dövr oldu və həqiqətən də pandemiya turizm sektoruna böyük bir zərbə vurdu. Bizə açıq bu gözlənilməz oldu. Amma qeyd etmək istəyirəm ki, artıq xoş dinamika var. Məsələn, bugünlərin biz həm paytaxtda, həm regionlarda xarici turistləri görürük. Eyni zamanda Azərbaycandan bizim yerli vətəndaşlarımız, turistlər xaricə səfər edirlər. Həmin strategiyada turizmlə bağlı hökumətin və dövlətin görməli olduğu əsas istiqamətlər müəyyən edilmişdir. Bu istiqamətlər turizm sahəsində dövlət proqramlarının hazırlanması və icra edilməsi, eyni zamanda turizm sahəsində biznes mühitinin inkişaf etdirilməsi istiqamətində viza prosedurlarının sadələşdirilməsi, nəqliyyat, hədəf bazarları ilə nəqliyyat əlaqələrinin təkmilləşdirilməsi və şaxələndirilməsi nəzərdə tutulur. Bununla yanaşı, hədəf bazarlar üzrə ölkənin marketinginin, ölkənin turizm potensialının daha yaxşı təqdim edilməsi ilə bağlı marketing və kommunikasiya planının qəbul edilməsi və icrası nəzərdə tutulur.